30 ilə yaxın müddətdə məcburi köçkün həyatı yaşayan soydaşlarımızın Qarabağa qayıdış planı çərçivəsində öz yurd yuvasına geri dönməsi və orada məskunlaşması ilə bağlı sorğunun nəticələri yaxın vaxtlarda ictimaiyyətə təqdim olunacaq. Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruç Reallar müsahibəsində belə deyib. 30 il ərzində köçkünlərimizin bu ərazilərdə məskunlaşması, müəyyən bir infrastruktur yaratması, burada onların köklərinin salınması yaxşı mənada. Təzədən dönüş qlobal məsələdir hətta. Ona görə ki, buradakı yaxşı nümunələr bir sıra dövlətlərin o ərazi bütövlüyü problemi yaşayan xalqların da həyatında uğurlu bir model kimi tətbiq oluna bilər. Ona görə də köçkünlərimiz hansı formada, necə, təbii ki, onların doğma torpaqlarına qayıdış arzusu birincidir, həyatıdır. Elə məhz bu da bizi torpaqlarımıza aparan mühüm bir inam səbəbi oldu. Onların həyatının bütün bu mürəkkəb tərəflərinin hamısını sən nəzərə almalısın. Bölgə əhalisinin mövqeyini tam almağınız üçün hər birindən deməyi bacarmalısan ki, tutaq ki, fərdi evlərdə yaşayan bu qədər insanlarımız var, köçkün, yəni keçmiş köçkünlər mövcuddur. Bunların bu qədər hissəsi hər hansı bir şərt olmadan dönüşə imkanları çatır. İkincilərin evladları burada ailə qurub, iş yeri qazanıblar. Bayaq söylədiyimiz o həyat infrastrukturunu formalaşdırıblar. Bu da tamamilə təbiidir və dövlət ötən illər ərzində buna çalışıbdır. Belə olan təqdirdə bunların üçün əlverişli bütün o şərtlər toplusunu orada bərqərar eləmək, o sosial şəraitin, o ictimai, iqtisadi, təhsil mühitinin bərqərar olunması insanlarımızı artıq ora aparacaq səbəblərdir. Özdəki insanlarımız axı böyük əsərəti istəyirlər ki, məhz həmin evlər, o arxitektura, o quruluş, o bulaq, o deməli infrastruktur, o mühitin müəyyən bir formada o modelləri qorunub saxlansın. Bu yöndə işlərin əsas hazırlıq mərhələsini başa vurmuşuq. İndi artıq onun sorğu tərəfini gerçəkləşdirəcəyik və bundan da bağlı nəticələr cəmiyyətimizə çıxarılacaqdır. Qurumun həyata keçirdiyi növbəti sorğu isə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin layihəsidir. Ailə modeli ilə bağlı sorğunun nəticələri də təqdim ediləcək. Azərbaycan ailəsi əsasən hansı qayğılar yaşayır, hansı düşüncələri var, hansı sosial gerçəkliyin içərisindədir? Onların istəkləri nədir, planları nədir, arzuları nədən ibarətdir? Dövlətin yürütdüyü tədbirlər ailə modellərinin qorunması, onun o dəyərlər çərçivəsində saxlanmasının necə təmin edir? Pandemiyanın vurduğu ziyanlar nə çərçivədədir? Ailələrimiz nə dərəcədə monolitdirlər, qoruna bilirlər? Və s. kimi məsələlərin hamısı bilirsiniz ki, ailə dövlətin əsası sayılıb, dövlət də böyük ailə hesab olunubdur. Xatırladaq ki, Sosial Tədqiqatlar Mərkəzi indiyə qədər bir sıra layihələrin sorğusunu həyata keçirib.